Salamu alekum dostlar, hər birinizə. Bu günkü videomuzda mən sizə giroskop nədir, giroskopu yeridən PUBG Mobile-da giroskop e, nədir? Əvvəlcə ona baxaq. Telefonu götürürəm əlimizə. Giroskop ilə telefonu götürəndə gördüyünüz kimi bir çoxlarınız da yəqin ki, bilir. Baxın. Əl ekranı vurmadan bucür ekranın əyimin hərəkət etməsinə dəyidir. Giroskop belə də hərəkət eləyir, belə də hərəkət eləyir. Giroskopu e, ayarlardan hardan aktiv edirik? Giroskopu baxın burdan. Giroskop yandı. Burdan giroskop kapat. Bağlıdır, işləmir. Dürbən açıqda belə işləmir, açıq vəziyyətdə, amma dürbən açanda işləyir. Daima açıqda isə hər zaman işləyir. Yəni dürbən açanda da, belə də işləyir. Mən daim açıqda oynayıram giroskopu, full giroskop oynayıram. Və giroskopun həssasiyyəti var. Həssasiyyət ayarlarda ən aşağıda. Əgər yəni, giroskopu açarkən aktiv eləyəsən, əvvəlcə giroskop həssasiyyətini qaldırmaq lazımdır. Yəni görürsüz ki, məndə demək olar ki, full səviyyədədir hamısı. Bəzi bu x'lər biraz biraz aşağıdadır və bir də 8x-i çox da yuxarıya qoymaq lazım deyil. 50-də, 100-də işlətmək lazımdır. 8x ona görə ki, snayperdə işlədirik və digər x-lər, məsələn, 6x, 4x, bunları snayperə qoyanda çox əsir adam əlinə, yəni snayperlə vurmaq olmur və bunları aşağı salmaq lazımdır. İnşallah, yeni gələcək 1.5 güncelleməsinə bunların qarşısı alınacaq. Yəni silaha özəl həssasiyyətə ayrılacaq, həm də ki, assasiyyətdə giroskopda belə bir şey olacağı bildiyimə görə hmm, necə idi o? Hə, atəş etmə animasiyası ayrı olacaq giroskop üçün, dürbündə ayrı olacaq. Bu nə deməkdir? Yəni bu ayrı olacaq. Ona bundan ayrı bir şey qoya biləcəksən. Bu çox yaxşı bir şey olacaq əslində. Giroskopu verdiş eləməyin ən asan yollarından biri, baxın buradadır. Baxın bu, eğitim alanı ənim alanına gəlirsiniz, silahı götürürsünüz, əvvəlcə giroskop açır, həssasiyyətini qurursunuz. Əgər siz nə edirsiniz? Məndə yerim çox rahatda deyil, ona görə yaxşı oynaya bilmirəm və sizə göstərəcəm. Giroskopu aktiv etdikdən sonra həssasiyyəti qurduqdan sonra baxım gəlirsiniz, məsələn, belə bir ağacın yanına, eğitim alanına, eğitim sahəsinə və başlayırsınız bunu giroskopla, baxın, belənciklə. Barmağınızı ekrandan çəkirsiniz və belə-belə işlədirsiniz. Əvvəldə məndəki kimi biraz sağa sola qaçacaq. Əslində mənim yerim çox da rahat olmadığı üçün və danışdığım üçün belədir. Yəni deməli arxa ekranı görmürəm kameraya görə. Və baxın, yəqin ki anladınız. Baxın. Baxın belənciklə eləyirsiz. Bundan sonra gəlirsiniz bura. Yəni bu Bunu bir 5 dəqiqə edirsiniz. Sonra gəlirsiniz bura. Baxın. Atəş etmədin. Belə, belə. Aha, baxın. Belə, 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 belə. Və bundan sonra ən əsas şeylərdən biri, baxın, bu mişənlərdir. Baxın, bunlara gəlirsiniz. Oturursunuz yanında, baxın. O, nə oldu? Nə isə oldu. Bir dəqiqə göstərəcəm. Bağam bullar. Bağamlanır. Bunu bir 5 dəqiqə, 10 dəqiqədirsə, sonra bununla buna keçməy var. Belə. Sonra scope açıq vəziyyətdə eləyin. Digər scopelarda da eləyin. DJI skoplara çalışın uzaqdadakılar eləyim. Məsələn 3x. Baxın bir dəqiqə. Hı hı. Giroskop haqqında bir az danışım bu məşqləri bitdikdən sonra. Bir çox insan giroskopu dedikdə hansı etdiyi səhvlərdən birini nədir? Sanki elə zənn edir ki, giroskop hər daim oyunda istifadə olunur. Giroskop hər daim oyunda istifadə olunmur. Yəni giroskop %95 faytanı istifadə edir. Hətta bəziləri vardır ki, handcam videolarına baxanda görürəm, məsəl üçün burdan gəlib giroskopla dönmək istəyir. Yalnız gəlir. Mən indi etmədiyim üçün bazarlamıram. Gəlir belə dönür. Yəni bu yaxşı bir şey deyil. Eyminizi qarışdırır bu. Çaşırsınız sonra. O an qarşınıza bir rəqib çıxsa, məsələn, telefon artıq bu vəziyyətdə və siz eyminizi düzəltməyiniz sizin ölümünüzə səbəb ola bilər. Yəni adi vaxtlarda oyunda gəzirsiniz bu barmaqla. var. Amma fight anı, fight anı dediyimiz nədir? Əlimiz sıxarkən daha çox biz giroskopdan istifadə edirik. Baxın belə. Gördünüz? Gördüyünüz kimi baxın belə. Giroskopun bir əsas xüsusiyyətlərindən də biri nədir? Mən sizə deyim, tək giroskop, yəni sağa, sola yox. Amma yuxarıdan aşağı çəkmək lazımdır. Baxın, telefonu gördüyünüz kimi əyiyim kimi. Yəni siz də daha rahat göstərəm. Baxın belə. Telefonu budur əyməklə siz normal sprey ata bilərsiniz. Yəni bu spreyiniz də düzəlir. Həm bu baş barmağı ilə dartıb, həm də ki jiroskopla aşağı dartaraq daha gözəl sprey ata bilərsiniz və mermizim hamısı hədəfə dəyəcək. Gördüyünüz kimi. Giroskop çox yaxşı bir şeydir. Yeni güncəlləmədə də giroskop haqqında video çəkəcəm. Onda daha yaxşı olacaq giroskop inşallah. Um. Hmm. Giroskopa alışmağın bir digər yolu isə baxın budur. Bu, ehtim alanında, baxın burada, baxın budur. Yəni əslində spreyə alıştıran şey baxın budur. Bu mişin Bu maşının yanına gəlirsiniz və elə belə, belə belə, elə belə mən bunu tam ortalamağınıza o qədər də ehtiyac yoxdur çünki çox vaxt olmur. Yəni də mənim yerim rahat deyil də yəni indi edə bilmirəm. Əmilcək pəncəyləri <laughs> çəkmir. Var bu. Bunu baxın belə. Onu tez-tez edirsiniz, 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 ortaya gələnə qədər ortada saxlayana qədər. Mənim indi yerim rahat deyil yana, yəni, mən bu şəkildə oynamıram, yana edə bilmirəm. Bir digər vəziyyətə keçmək üçün bizə baxın bu botların yeridir, botlar olduğu yerə gəlirsiniz və botlara sprey atırsanız gördüyünüz kimi, yəni çalışım sprey atarkən bu barmağınızdan istifadə eləməyin və giroskopdan istifadə edin. Digər bir şey isə burada belə bir şey var. Mən sizə indi göstərəm. Məsələn, deyək ki, adam ordadır. Əvvəlcə bota sıxacaqam. Yeyimi buracıb giroskopla çəkin üstünə. Bu reflekslərinizi artıracaq. Baxın. Bir dəqiqə. Gördüyünüz kimi giroskopla hərəkət etdirədəm. Yani skopu yana atıp dönebüsü bir reflekslerinizi yaşlaştırır. Gördüğünüz Bir digər vərdiş etməyən təmizliyi isə baxın bu daşlardır. Bu daşlar nədir? Bu daşlara gəlib bayaq ağacda etdiyimiz kimi edirik, amma bu dəfə də mərmeri sıxaraq. <Sessizlik> Bax indi videonu yerim dediyim kimi bayaq çox dedim, yerim rahat deyil, yəni tam edə bilmirəm. Amma ki, yəni baxın gələn həm də bu gün birinci oyunumdur. Heç yəni məşq etmədən girmişəm. Ona görə belə bir az zəyifəm. Hıh, -hı, gördüyünüz kimi. Baxın, bunu da bir 5 dəqiqə, 10 dəqiqə günlük etsəniz yaxşı olar. Və bu məşqləri edərsən ən əsas məşqlərdən də bilirsinizsə deyim nədir? Bu əslində məşq deyil, sadə bir şəkildə dayanmaqdır, giroskopu öyrənmək üçün. X-ləri açırsınız. X-ləri. Silahı hər hansı bir ikisini qoyursunuz və əlinizi sabit şəkildə baxın belə saxlamağa çalışırsınız. Bu, çox yaxşı bir şeydir. Təklif sıxarkən sizə çox yardım edir. Giroskopa əlçməyin şərtlərindən də biri budur. İndi mən kreslolar rahat deyil. Fırlanıram deyənə tam yaxşı tutamıram. Amma baxın beləcə. Yəni bunu bir 1 dəqiqə, 2 dəqiqə dayanmadan bu şəkildə tutun. Qislərinin hamısında etsəs ed yaxşı olar. Baxın. Bir nöqtədə sabit. Və bunu ən əsas baxın adi Durbin açmadan da etməyiniz daha məsləhətdir. Misal üçün. Əlinizi harassa dayalmayın. Mənim indi yəni mən normalda bu şərtlər altında oynamıram. Yəni qarşımda masa olmur. İndi video çəkdiyim üçün belə oynayıram. Onun beləncisi ilə. Əmininizi sabitləməyə çalış. Belə. Mən yəni, bunu 1 dəqiqə, 2 dəqiqə edim və baxın ən əsas yerlərdən biri də baxın, baxın buralar və xətt boyu giroskopu hərəkət elətdirin. Və bunu sıxaraq dəyirəm. Gördüyünüz kimi belə. Və sağa da yenə də deyirəm, baxın bu mişənlərdir, baxın bunlardır. Bunlardır. Belə-belə, belə-belə çoxlu-çoxlu sağa, sola, sağa, sola məşqlər edin. gördünüz kimi. Ha, məşqlərinizi bu şəkildə eləyin. O giroskopu öyrəşəcəksiniz. İlk başlarda məndən sizə məsləhət olar ki, klassik matçlarda giroskop işlətməyin. Klassik matçlarda giroskop əslində işlədin, necə işlədin, dürbin açdığı işlədin. Bir də əgər siz giroskop haqqında onu da demək istəyirəm. Əgər bu giroskop sizə çətin gəlirsə, əslində bu giroskop tərsi giroskopdur. Yəni necə tərstir? Yəni, biz telefonu belə eləyəndə bura gedir, belə eləyəndə bura gedir. Və yeni güncellemədə bunun əksi gələcək. Əgər siz buna verdiş etmək istəmirsinizsə, onu istəyirsinizsə, yəni belə eləyəndə bunun əksinə bu tərəfə gedəcək, belə eləyəndə bunun əksinə bu tərəfə gedəcək. Bunu istəyirsinizsə əgər gözləyin yeni 1.5 güncellemə gələndə düzələcək və o güncellemə gələndə də giroskop haqqında bir video da çəkəcəm. Ona görə də kanalıma abunə olun, bildirimləri açsın ki, yeni videolar yükləndiyində xəbərdar olasınız. Xiləmən yəni, Azərbaycanla bildiklərimdən, bazardıqlarımdan sizə də mən öyrətdim. Və bir də giroskopa aid olan ən əsas şeylərdən biridir bomba, molotof atmaqdır. Yəni misalçı bunu çəkəndə giroskop da oynayır. Yəni bunu nizamlamağı öyrənmək üçün baxın buralarda məşq edeyim və gözlə dediyimiz şeyçi var. Onun adı giroskop olur. Yəni gözü burdan çəkirsən və bunu atırsan. Yəni burada bombalardır, filandır evlərin içinə atın. Belə incə bombaların da atılmağına məşq etsək daha yaxşı olar. Və bunlara öyrəşməyin ən asan yollarından biri də arenadır. Arena oyunu çoxlu. Yenə dediyim kimi, bayaq da dedim. Giroskop oyunda, yəni 95% fayt anında istifadə olunan bir şeydir. Dediklərimi edin, hamısını etsəniz, inşallah giroskopa çox yaxşı vərdiş edəcəksiniz. Yeni videolarımız gələcək. Joystick bunun barəsində və hassasiyyət filan başqa. Yəni bir fikirləşirəm ki, kanalımda öyrətmə videoları bir 30-a yaxın öyrətmə videos olacaq. Ən əsas səs kəsmə videosu gələcək. Səs kəsmə, yəni həm Azərbaycan, həm də Türkiyə və yəni olmayacaq dərəcədə önəmli şeyləri öyrədəcəm səs kəsmədə. Bilinməyənləri göstərəcəm. Taçıqda qalın məni izləyin. Hələlik bu qədər.